Bir daha salam, sabahınız xeyir olsun. İTV xəbərin 9 buraxılışı ilə efirdə Murad İbrahimovludur. Müdafiə Nazirliyi Laçın rayonunun Qalaça kəndindən video görüntülər paylaşıb, həmin görüntüləri təqdim edirik. Bu gün Bakı Ağır Cinayətlər Məhkəməsində Ermənistan Silahlı Birləşməsinin üzvü olan daha 13 nəfərin məhkəməsi başlayır. Prosesdə təqsirləndirilən şəxslərin anket məlumatlarının dəqiqləşdiriləcəyi gözlənilir. Ermənistanın Qarabağda törətdiyi vandalizm nəticəsində kəndlər, şəhərlər yer üzündən silinib. 30 il ərzində torpaqların işğal altında qaldığı dövrdə orada hər hansı bir quruculuq işləri deyil, dağıdıcılıq həyata keçirilib. Bu məsələyə diqqət çəkən Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan Minsk qrupunun həmsədrlərini həmin ərazilərdə Ermənlərin törətdiklərini öz gözləri ilə görməyə çağırıb. Təxminən 30 il süren işğal dövründə Qarabağ ve gasp edilen Azerbaycan topraklarına tek çivi çakılmadığı gibi var olan mirasını da hoyratça tahrip edildiğini gördük. Her tarafın nasıl yıkıldığını, nasıl yakıldığını gördük. Ve bütün bunlarla beraber bunların kalkıp özellikle dünyaya birinci derecede batıya gelin lütfen Karabağ görün. Minsk üçlüsünün özellikle buraları tekrar tekrar görmesi lazım. Gelin görün. Kim? Nereleri? 30 yılda ne hale getirmiş. Bunu görün. İsraildə Yahudilərlə Fələstinlilər arasında yenidən qarşıdurma yaşanıb. Toquşmanın qarşısını almaq üçün İsrail polisi hərəkətə keçib. Sakinlər arasında qarşıdurmanın böyüməsindən sonra İsrail polisi tərəfləri sakitləşdirmək üçün səslı şığırlı partlayıcılardan istifadə edib. Hadisə nəticəsində bir nəfər yüngül xəsarət alıb. Baş verən hadisəni Fələstinlilər ayrı seçicilik, Yahudilər isə sakinlərin qorunması kimi qiymətləndirib. İsrailin rəsmi dairələri isə hadisəni mülki mübahisə kimi qiymətləndirib. Qeyd edək ki, hadisəyə səbəb bir yahud daləsinin Fələstinli ailələrlə olan mübahisəsi göstərilir. Londonda koronavirusla bağlı məhdudiyyətlərə etiraz olaraq aksiya keçirilib. Aksiya iştirakçıları məhdudiyyətlərin aradan qaldırılacağı ilə bağlı verilən vədin yerinə yetirilməməsinə görə baş naziri tənqid ediblər. Qeyd edək ki, baş nazir Boris Johnson keçən həftə COVID-19 ilə bağlı yeni Delta virus variantının yayılması potensialını əsas gətirərək məhdudiyyətlərin aradan götürülməsinin tez olduğunu bildirib. Qeyd edək ki, 21 iyunda Böyük Britaniyada məhdudiyyətlərin aradan qaldırılması nəzərdə tutulmuşdu, lakin bu tarix 19 iyla qədər təxil açılanda. Böyük Britaniyadan fərqli olaraq Fransanın paytaxtı Parisdə isə yerli sakinlər COVID-19 ilə bağlı qadağanın aradan götürülməsinə sevinir. Sakinlər COVID-19 ilə bağlı tətbiq olunan komendans saatının vaxtından əvvəl aradan qaldırılmasına müsbət qarşılayır. Qeyd edək ki, komendans saatının iyunun 30-nda qaldırılması nəzərdə tutulsa da, qərar bir qədər tezləşdirilib. Ötən ilin oktyobrundan ilk dəfədir ki, Fransa da məhdudiyyətlərin götürülməsinə qərar verilib. Bu da uzun müddət də axşamlar küçəyə çıxmaq qadağası ilə yaşayan Parislilərə gecə çölə çıxmağa imkan verir. Və sonda Bu gün 22 iyun faşist Almaniyasının SSRİ-yə hücum günü kimi tarixə düşüb. Bu münasibətlə Berlində keçirilən tədbirdə təcavüzün qurbanı olan günahsız insanların xatirəsi anılıb. Berlindəki Rus evinin qarşısında filarmoniya orkestri çıxış edib. Tamaşadan sonra II Dünya Müharibəsi qurbanlarının xatirəsinə göyəçin şəklində olan ağ şarlar göyə buraxılıb. Belə dəyərli izləyicilər, bu saatda bu qədər, növbəti buraxılışımız saat 12-də olacaq. Sağ olun, salamat qalın.